Azərbaycan tarixi günə şahidlik edir. Prezident İlham Əliyevin and içmə mərasimi keçirilir. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumat verəcəyik. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Əvvəlcə anonslara nəzər salaq. Prezident İlham Əliyevin and içmə mərasimi keçirilir. Milli Məclisdə tarixi anlar yaşanır. Ermənistan Azərbaycanla danışıqlar aparmaq üçün siyasi iradəsini saxlayır. Ararat Mirzoyan son hadisələrlə bağlı danışdı. Son vaxtlar banklar tərəfindən dollara tələbat artıb, əhalinin narahatlığına səbəb varmı? İndi isə daha ətraflı. Prezident İlham Əliyevin Milli Məclisdə and içmə mərasimi keçirilir. And içmə mərasimi açıq elan olunduqdan sonra silahlı qüvvələrin əskərləri dövlət bayrağı və prezidentin ştandartını təntənəli marşın sədaları altında səhnəyə gətiriblər. Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev və Konstitusiya Məhkəməsinin hakimləri səhnəyə dəvət olunublar. Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev çıxış edib. Daha sonra Prezident İlham Əliyev əlini Azərbaycan Respublikası Konstitusiyasının üzərinə qoyaraq and içib. Sonra Prezident Müqəddəs Qurani Şərifə əl basaraq and içib. Dövlət himnimiz səsləndirildikdən sonra Prezident İlham Əliyev təzim edərək dövlət bayrağını öpüb. Prezident İlham Əliyev and içmə mərasimində nitq söyləyir. Avropa İttifaqının Ali Nümayəndəsi Josep Borrell ölkəmizə qarşı qərəzini növbəti dəfə nümayiş etdirib. Rəsmi Bakıdan onun iddialarına sərt münasibət bildirilib və qeyd edilib ki, sərhədyanı bölgələrdə Avropa İttifaqı missiyası himayəsi altında yerləşdirilən muzlular Azərbaycan hərbçilərinin və mülki əhalisinin həyatına təhdiddir. Fevralın 13-də Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrellin Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanla birgə mətbuat konfransı zamanı Azərbaycan əleyhinə əsassız iddialarını pisliyir və rədd edirik. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Ali nümayəndə Josep Borrellin hərbi təcavüz törətmiş Ermənistan tərəfinə bəraət qazandırması, Ermənistanın hərbi təxribatına göz yumulması kimi qiymətləndirilir. Təəssüf ki, Avropa İttifaqı tərəfi 5 ay sabitlik hökm sürəndən sonra heç bir təhrik edici amil olmadan snayper atışı nəticəsində Azərbaycan hərbi qulluqçusunun yaralanmasına etinasız yanaşır. Azərbaycan tərəfindən təxribata cavab olaraq atılmış addımlar tam ədəqvat və lokal xarakterli idi. Bu tədbirlər həmçinin Ermənistan tərəfindən hərbi eskalasiyanın genişlənməsi cəhdlərinin qarşısını alıb. Bununla yanaşı bir daha vurgulamaq istərdi ki, Avropa İttifaqının Ali Nümayəndəsinin silahlı qüvvələrin geri çəkilməsi barədə heç bir praktika əhəmiyyətə malik olmayan təklifi təəssüf doğurur. Avropa İttifaqı tərəfi nəzərə almalıdır ki, Ermənistan tərəfindən sərhədyanı bölgələrdə Avropa İttifaqı missiyası himayəsi altında yerləşdirilən muzlular Azərbaycan hərbçilərinin və mülki əhalisinin həyatına təhdiddir. Azərbaycanın Qarabağ iqtisadi rayonunu könüllü olaraq tərk edən erməni əsilli sakinlərin məcburi köçkün kimi qələmə verilməsi və Azərbaycanın ərazisi olan bu bölgəyə münasibətdə Dağlıq Qarabağ kimi mövcud olmayan adlardan istifadə edilməsi qəbul edilməzdir. Azərbaycan tərəfi dəfələrlə erməni sakinlərin öz evlərində qalması üçün müraciətlər etdiyi Avropa İttifaqı tərəfinə yaxşı məlumdur. Əfsuslar olsun ki, ərazini tərk etmiş erməni sakinlərə münasibətdə, hətta ermənilərin dilə gətirmədiyi əvvəlki rəqəmlərə istinada Ali nümayəndə tərəfindən düzəliş edilməsinə baxmayaraq, bu məsələdə də nümayəndənin erməni təbliğatının təsirində olduğu aydın görünür. Bir daha təəssüflə qeyd edirik ki, Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin sülhə yönələn təşəbbüslərinə baxmayaraq Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndə bir tərəfli erməni pərəst mövqe tutaraq Azərbaycanla Avropa İttifaqı təsisatları arasında uçurum yaradır və özünü nəticə itibarilə Azərbaycan-Ermənistan normallaşma prosesindən tamamilə təcrid eləyir, deyə Xarici İşlər Nazirliyinin yaydığı məlumatda bildirilir. Ermənistan hərbi qulluqçuları Azərbaycanla şərti sərhəddə təxribatlar yaratmamaları ilə bağlı sərt göstəriş alıblar. Nikol Paşinyan bu barədə danışıb, başnazir qeyd edib ki, sülhün alternativi yoxdur.
Ermənistan Müdafiə Nazirliyinin yeni əmrinə əsasən bu ölkənin hərbi qulluqçuları Azərbaycanla sərhəddə eskalasiyaya səbəb olmamalı, təxribatlar yaratmamalıdırlar. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Britaniya parlamentinin icmalar palatasının üzvü John Utingdale'in başçılıq etdiyi nümayəndə heyətinin nümayəndələri ilə görüşündə deyib. Sizin səfəriniz Azərbaycanla sərhəddə yeni eskalasiya ilə üst-üstə düşdü. Hökumətimiz sülh prosesini davam etdirəcək, çünki əminik ki, bunun alternativi yoxdur. Ermənistan Müdafiə Nazirliyinə heç bir eskalasiyaya yol verməmək, təxribatlar yaratmamaq barədə çox sərt göstəriş var, deyə Paşinyan bildirib. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan da Nikol Paşinyanla eyni mövqedən çıxış edib. Onun sözlərinə görə rəsmi İrəvan danışıqlar aparmağın tərəfdarıdır. Ermənistan Azərbaycanla danışıqlar aparmaq üçün siyasi iradəsini saxlayır. Bunu Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Brüsseldə Avropa İttifaqı Ermənistan Tərəfdaşlıq Şurasının 5-ci iclasından sonra keçirilən mətbuat konfransında deyib. O bildirib ki, Ermənistan və Azərbaycan 1991-ci il Almata bəyannaməsi əsasında bir-birinin ərazi bütövlüyünü tanımalı, regional kommunikasiyaların açılması isə ölkələrin suverenliyi qorunmaqla həyata keçirilməlidir. Mətbuat konfransında iştirak edən Avropa İttifaqının Xarici İşlər və Təhlükəsli Siyasəti üzrə Ali Nümayəndəsi Joseph Borrell isə bildirib ki, bu günlərdə Ermənistan tərəfinin Azərbaycan hərbçilərinə qarşı atəş açması təəssüf doğurur. O, Avropa İttifaqının ölkələrin suverenliyi, sərhədlərinin toxunulmazlığı və ərazi bütövlüyünün qarşılıqlı tanınması əsasında uzun müddətli sülhə sadiqliyini bir daha təsdiqləyib. Azərbaycan və Ermənistan şərti sərhədində baş verənlərə Amerika Birləşmiş Ştatlarından reaksiya gəlib. Dövlət Departamentindən qeyd olunub ki, gücdən istifadə danışıqlara xələl gətirir. Biz itkilərlə nəticələnən hərbi toqquşmalarla bağlı xəbərlərdən narahatıq. Bu barədə Amerika Birləşmiş Ştatlar Dövlət Departamentinin sözcüsü Matthew Miller Ermənistan-Azərbaycan sərhədində baş verən son insidentə münasibət bildirərkən deyib. Onun sözlərinə görə gücdən istifadə danışıqlara xələl gətirir. Davamlı sülhə aparan yeganə yol danışıqlar masasından keçir. Atəşkəs rejiminin pozulması hallarını araşdırmaq və müvafiq tədbirlər görmək lazımdır. Dövlət katibi Anthony Blinken'in daim vurğuladığı kimi Amerika Birləşmiş Ştatları Ermənistan və Azərbaycan arasında sülh danışıqlarına sadiqdir deyə Miller bildirib. Türkiyədə dəhşətli təbiət hadisəsi baş verib. Torpaq sürüşməsi nəticəsində qızıl mədəninin işçiləri yerin altında qalıb. Xilas etmək işləri davam etdirilir. Türkiyənin Ərzincan vilayəti İliç rayonu Çöplər kəndində özəl şirkətə aid qızıl mədəninin yerləşdiyi böyük bir ərazidə torpaq sürüşməsi baş verib. Hadisə ilə bağlı açıqlama verən Daxili İşlər Naziri Əli Yerlikaya sözü gedən mədəndə 667 işçinin olduğunu və 9 nəfərlə əlaqə saxlamaq mümkün olmadığını bildirib. Nazir həmçinin 400 nəfərin axtarış xilas etmə işlərini davam etdirdiyini vurğulayıb. Türkiyə Təbii Fəlakətlər və Fövqəladə Halların İdarə Edilməsi Agentliyi hadisə yerinə 9 vilayətdən axtarış xilas etmə qrupları göndərib. Yerin altında qalan işçilərin xilas etmə işləri davam edir. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. Davam edirik. Bütün ölkəni silkələyən hadisə ilə bağlı daha bir xəbərimiz var. Belə ki, qətli törədən Əhməd Əhmədovun sürdüyü avtomobil tapılıb. Bu avtomobil dəhşətli qətli törədən şəxsin idarə etdiyi avtomobil olub. Avtomobil onun atasına məxsusdur. Atası ona taksi xidməti ilə məşğul olmaq üçün bu avtomobili təqdim edib. Avtomobilin hansı formada idarə edildiyi isə onun görünüşündən bəllidir. Son vaxtlar banklar tərəfindən dollara tələbat çoxalıb. Alış qiymətlərində azalma, satışda isə artma müşahidə edilir.
Valyuta bazarında gedən bu proseslər nə ilə əlaqəlidir? Ekspertlər danışıblar, izləyək. 2024-cü ilin əvvəlindən Mərkəz Bank tərəfindən keçirilən valyuta ərazilərində tələbatın artmasının səbəbinin bankların manipulyasiyası olduğu iddia edilir. Bildirilir ki, banklar dolların satış qiymətini artırmaqla qıtlıq görüntüsü yaradıblar. Bununla belə banklarda dolların alış qiymətinin azaldığı müşahidə olunur. Bəs bankların tələbin artması istiqamətində manipulyasiya imkanları nə dərəcədə realdır? Hesab edirik ki, Mərkəzi Bank banklarla birgə bu tədbiri həyata keçirir. Yəni bankların sifarişlərini süni şəkildə şişirtməsinə nail olur. Bunu mərkəzi bank, buna da Mərkəzi Bank görmürsə, bu artıq başqa bir məsələ olacaq. Bunu artıq dövlət səviyyəsində planlaşdırılmış tədbirdən biz danışa biləcəyik. Amma mən güman eləmirəm ki, burada vəziyyət belədir. Əgər 2015-ci il və ondan əvvəlki dövr olsaydı, manipulyasiyalar üçün geniş imkan var idi. Hətta şirkətlər lazımından artıq olan vəsaitlərini də dollarda çevirib saxlaya bilirdilər və burada onlara qarşı hər hansı bir tələb yox idi. Bu məsələdə bankların manipulyasiyasından danışmaq doğru deyil. Azərbaycan bazarı kifayət qədər bu istiqamətdə kiçik, nəzarət olunan və bir neçə deyək ki, benefisiyarın əlində idarə olunan bir bazardır. Və bu benefisiyarlar da düşünmürəm ki, bugün şirkətlər daxilində belə bir ictimai ajiotajın yaranmasında maraqlı olsunlar. Bu baxımdan da bunu bankların manipulyasiyası olaraq nəzərdən keçirirəm. Ümumilikdə isə hazırda bu istiqamətdə hər hansı bir iqtisadi problem yoxdur. Maliyyə əsaslı hər hansı bir çətinlik yoxdur. Azərbaycan manatının məzənnəsi indiki şərtlər daxilində üzən rejimə keçilərsə, əgər əslində möhkəmlənə bilər. Qeyd edək ki, valyuta ərazilərində dollara tələbatın artması davam edir. Fevralın 13-də banklara 151 milyon 100 min Amerika dolları satılıb ki, bu da əvvəlki ərazilə müqayisədə 2,5 dəfə çoxdur. Belə ki, fevralın 8-dəki satışın həcmi 61 milyon 400 min dollar təşkil etmişdi. Yayda qaralmaq üçün əlverişli və təbii mühit olsa da, bəzi xanımlar havalar isinən kimi dərisinin rəngini tündləşdirmək üçün süni günəş vannalarına, solariuma gedirlər. Müasir görünməyin bir yolunun solariumda dəri rəngini bronzlaşdırmaqdan keçdiyini zənn edənlər bununla xərçəng riskinin artdığını bilirlərmi? Mövzu ilə bağlı həkimlər danışıb. İzləyək. Solariuma gedən zaman bəzi yerlərdə müayinə olur, bəzi yerlərdə olmur. Araşdırıb getmək lazımdır gedənlər. Məncə orada olmamağı insanların tədbir görməməyi demək deyil ki. Qaralmaq, günəş şüaları altında dərinin rənginin dəyişməsi insan sağlamlığı üçün çox faydalıdır. Ancaq son illər qadınların əksəriyyəti qaralmaq üçün süni üsullara əl atırlar. Daha dəqiq desək, solarium aparatlarından istifadə edirlər. Həkimlər isə bununla bağlı həyəcan təbili çalır. Süni günəş vannalarından uzun müddət istifadənin hətta xərçəng riskini artırdığını bildirirlər. Gedən zaman heç bir müayinə olunmur. Və yoxlanılmır ki, bu insan üçün bu olar, yoxsa olmaz. Bəlkə nəsə başqa bir problemi var, bundan heç istifadə etməməlidir. Yox, məncə müayinə olunmalıdır, belənçinə olmaz. Yəni, bədxəsəlişlər əmələ gətirir, ona görə yaxşı bir şey deyil də, yəni ziyanlı bir şeydir. Dərinin günəş zədələnməsi deyirik, dərinin bu dəri daha elastikliyini itirir, dəri daha quru olur, ləkəli quru dəriyə sahib olur uzun müddətli. Həm günəşlənən, həm də süni günəş vannaları qəbul edənlər, yəni solariuma gedənlərdir. Narahat olduğumuz moment bu xərçəng yaratma riskidir. Amma obyektiv olaraq bu doğrudan da kanserogendir. Yəni xərçəng yaratma riski vardır. Uzun müddətli ultrafiolet ada, yəni solariumdan istifadə edən xəstələrin əsasən də gənc, daha ağ bənizli pasientlər hər istifadədən sonra xərçəng yaranma riski daha da yüksəlir. Hər kəs fikirləşir ki, solarium bizə nələrsə ziyandır, dərimizə ziyandır, belə bir hallar var. Amma bu tamamilə mifdir, bunu heç kim inanmasın. Solariumun sadəcə özünə uyğun xüsusi qaydaları var. Bu qaydalara əməl etdikcə heç bir zərərli nəsə görə bilmərik. Təbii olaraq məhdudiyyətlər var. Xərçəng xəstələrdir, ümumiyyətlə zob olan insanlardır. Hamiləlik dövründə və laktasiya dövrü vaxtı ümumiyyətlə solarium qəbul etmək mümkünsüzdür. Öncədən hər hansı müayinə tələb olunmur? Heç bir müayinə tələb olunmur. Amma bununla yanaşı da təbii olaraq dermatoloqlarımız tərəfindən xüsusi reseptlərlə bizim yanımıza gələnlər var. Hansısa ki, bu insanların dərilərində D vitamini əksikliyi var və tam olaraq da solariumdan bunu ala bilirlər. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı süni ultrabənövşəyi şüaların qəbulu nəticəsində bədxasiyyəli şişlərin yaranma ehtimalının
siqaret və spirtli içki qəbul edənlərlə bərabər səviyyədə olduğunu bəyan edib. Araşdırmalara görə dünyada hər il 140 min solarium istifadəçisi dəri xərçənginə tutulur. Alıcıları cəlb etmək üçün 5 manata satılan xalça elanlarına çox güman ki, rast gəlmişsiniz. Qiyməti hər nə qədər cəlb edici olsa da, bəs keyfiyyəti haqqında bunu deyə bilərikmi? Sonuncu materialda əməkdaşımız bu suala cavab tapmağa çalışıb. Gəlirsiniz 5 dənəsi 100 manat, 10 dənəsi 100 manat. Möhtəşəm endirimlərimiz davam edir. Günümüzdə sosial şəbəkələrdə 5-i 10 manat, 10-u 100 manata olan xalçalar əslində bu kiçik ölçülü xalçalardır. Sintetik və kimyəvi tərkibli xalçalardır. Çox müştərilərimiz gəlir dükana, yaxınlaşır, 5-i 10 manata, 10-u 100 manata olan xalçaları soruşur. Təqdim eləyəndə bizdən yəni küsüb incimiş kimi olurlar. Sosial şəbəkələrdə qiyməti 5 manatdan başlayan xalçalar reklam olunur. Lakin bu xalçaların hansı materialdan hazırlandığı və keyfiyyəti barədə məlumat verilmir. Bu kiçik ölçülü və ucuz qiyməti olan xalçalar Türkiyə və Özbəkistan istehsalıdır. Normal keyfiyyətli xalçalar başlayır 80-90-100 manatdan üzü yuxarı. Elanlarda qoyulan xalçalar əsasən həqiqəti əks etdirmir. Müştəri cəlb etmək əsaslı olurlar. Biz də məsələn, belə deyək də, xalçaların minimum ikinci ölçüsünün satış qiyməti, yəni 50 manatdan başlayır. Belə deyə bilərik ki, 8-9 manatlı xalçanın heç gömrük rüsumu, yəni bir xalçanın heç gömrük rüsumu 8-9 manat olmur. Sintetik xalçanı ipəkdən, yundan ya da pambıqdan necə fərqləndirmək olar? İlk fərqləndirmək üsullarından biri onun materialıdır, hansı ki gəzən zaman ipək xalçada yumuşaqlıq hiss olunur, lakin sintetik tərkibli xalçalarda bu hiss olunmur. İkinci fərqləndiriləsi detal isə bu bir çox sintetik xalçalara aiddir ki, eyni zamanda doğrudur, ipək xalçalarda da saçaq olmayan modellər olur, hansı ki premium modellərdə. Sintetik xalçalarda saçaq olmur əsasən. Sintetik xalçaların istifadəsi orqanizmə mənfi təsir göstərir. Həm allergik reaksiyaların gedişatını ağırlaşdırır, eyni zamanda aşağı ətraf venalarının genişlənməsinə səbəb olur, xroniki yorğunluq törədir və ayaqda dəri xəstəliklərinin fəallaşmasına və sağalmasının uzanmasına səbəb olur. Bir sözlə, sağlamlığımızı düşünürüksə, əlimiz cibimizdə olmalıdır. Necə deyərlər, ucuz ətin şorbası olmur. Ölkədə eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azərspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımda Aztelekom, Vaxtelekom və Citynetdə 10-cu, Connect TV-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımda 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.